Həyat bəzən səni elə yıxar ki, sanki hər şey bitmiş kimi görünər. Sükut çökər, gücün tükənər, içində bir boşluq yaranar. Amma bir həqiqət var. Yıxılmaq son deyil. Əsl güc yıxılmamaq da deyil. Əsl güc hər dəfə yıxıldıqdan sonra qalxa bilməkdədir. Yıxıldığın an sənə ağır gəlsə də, əslində bu sənin qələbənin başlanğıcıdır. Qalib olmaq o demək deyil ki, sən heç vaxt uduzmadın. Qalib olmaq o deməkdir ki, sən hər dəfə uduzanda belə təslim olmadın. İndi isə yadda saxla. Quran Surə İnşirah, ayə 6. Şübhəsiz ki, hər çətinliklə birlikdə bir asanlıq vardır. Qalx və davam et.